əylini düzdən, ayıq, baxmaq olmur Azərbaycana. Yaxşını yamanı ayır deləsən, ayıq, baxmaq olmur Azərbaycana. Dəstdir, ona qulaq astığın ayıb, çəpik çalıb boyun qısdığın ayıb, ağzına su alıb susduğun ayıb, ayıb, baxmaq olmur Azərbaycana. Susmaqla daha batdığın yetər, yalanla başını qatdığın yetər, şirin vədə uyub yatdığın yetər, ayıb, baxmaq olmur Azərbaycana. Məni hiss eləyib, duyub qınayan, könlün pislərimə uyub, qınayan. Niyə çox içirsən, deyil qınayan, ayıb baxmaq olmur Azərbaycana.